Əsas biz nəyə sevinək? Azərbaycanda belə bir məkan yaradılıb, yəni gəlib istirahat edib gedə bilərik. Pulumuz çatmasa səhər gəlib axşam qayıdarıq da oteldə qalmaya da bilərik. Şərt odur ki, bizim Azərbaycanımızda da quş turizmi inkişaf eləyir və bu şəraiti yaradanlar sağ olsunlar. Nəinki media əməkdaşları üçün, hətta əcnəbi turistlər üçün də müxtəlif şəraitlər yaradılıb və bu onlara həm etika xatirinə çox xoş davranılır, həm yeməkləri çox dadlıdır. Buranın işçiləri də eyni ilə insanlarla maraqlandığı üçün bu da özü bir əlavə bir xoş təəssüratdır. Biz demək olar ki, mütəmadi olaraq bu kimi səfərlərdə iştirak edirik. Şahdağ heyəti rəhbərliyi biz jurnalistləri dəvət edir. Çox gözəl də qarşılayırlar, çox gözəl də yola salırlar. Bütün atraksiyonlardan da istifadə edirik. Üstəlik öz həmkarlarımızla da çox gözəl əlaqələr qurmaq imkanı əldə edirik. Yenidən tanımaq imkanı əldə edirik.